Ağstafa rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayon sakini əvvəllər məhkum olunmuş Elşad Yaqubov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman külli miqdarda metamfetamin və marihuana aşkar edilərək götürülüb. Narkotik istifadəsiyim, üzərində narkotik gəzdirdim. Bana qapı döyüldü, mən de bir evdəydim. Polis əməkdaşı olduqlarını bildim və elə bir qaçdım qonşunun həyətinə. Konuşunun hayatına kazanmadan sonra polis əməkdaşları mən orada tutdum. Getirdiler şöbəyə, üstümə baxış getirildi. Beşimle birlikte üstümden qorxunmuş marxana və bir də şüşə çıxdı. Davam etdirilən əməliyyat axtarış tədbirləri zamanı Elşadın cinayət ortağı və doğma qardaşı Rəşad Yaqubov da saxlanılıb. Regionda narkotik alverçisi kimi tanınan və illərdir bu peşəni gizli şəkildə davam etdirən Rəşadın üzərindən külli miqdarda heroin, metafetamin və metadon həbləri, eləcə də narkotik vasitələrin satışında istifadə olunan tərəzi aşkar edilərək götürülüb. Ağstafa rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri təxirəsalınmaz əməliyyat axtarış tədbirləri nəticəsində Elşad Yaqubovun qardaşı, əvvəllər məhkum olunmuş, hazırda barəsində Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə axtarış elan edilən Rəşad Yaqubov saxlanılaraq rayon polis şöbəsinə gətirilib, onun üzərinə qanunverici işlə müəyyən edilmiş qaydada baxış keçirilib və bu zaman onun üzərindən külli miqdarda narkotik maddə, heroin, metamfetamin, metadol və bir ədəd tərəzi aşkar edilərək götürülüb. Qardaşlardan götürülən maddi sübutlar ekspertizaya təqdim olunub, faktla bağlı araşdırmalar davam etdirilir.